Yeniyetmə övladım var, övladımın 12 yaşı var. Yeniyetmə övladları olan valideynləri ekrana biraz da yaxın olmağa dəvət edirəm. Çünki ümumiyyətlə sizi maraqlandıran suallar varsa, videolarımın altına şərh bölməsində istədiyiniz mövzuları qeyd edin və mən zaman olduqca mütləq onları oxuyuram və onlara uyğun olaraq sizin üçün maraqlı, maarifləndirici məlumatlar sizə çatdırmağa çalışıram. Və bugünkü mövzular ən çox valideynlərdə gələn suallardan biridir. Mənim övladım aşiq olub, mənim övladım telefonda hansısa əks cinslə yazışdığını görmüşəm, hansısa qızım oğlanla danışır, onu sevir, gəldi mənə danışdı ki, hansısa özündən bir sinif, iki sinif yuxarı hansısa bir oğlana aşiq olub və mən nə etməliyim və ya əksinə oğlum qıza aşiq olub və bunu mənimlə paylaşır və ya paylaşmır. Mən nə etməliyim, bu anda tutumumu necə sərgiləməliyim, biz dostuq, mən hər zaman ona deyirəm ki, biz dostuq və sən mənimlə bunları paylaşmalısın. Yaxşı, bu zaman biz necə davranmalıyıq? Əsas olaraq mən istəyirəm ki, püf nöqtaları sizinlə paylaşım və yeniyetməlik hansı yaşda başlayır, onu qeyd edeyim əvvəla. 9 yaşdan sonra artıq bizim hormonlarımız yavaş-yavaş öz sözünü deməyə başlayır. Yəni, 9 yaşdan sonra uşaqlarda cins yetişkənlik yaşı başlayır. Yəni, yeniyetməlik təkcə 15 yaş demək deyil. 9 yaşdan başlayaraq, yəni 4-cü sinifdə dönəmlərində artıq zamanla uşaqlar öz cinslərinə qarşı maraq oyanmağa başlayır və təsadüfü deyil ki, görərsiniz ki, uşaqlar 1-ci, 2-ci, 3-cü sinifdə daha çox uşaqlar öz əks cinslərdən xoşları gəlmir, zəhlələri gedir. Oğlanlar qızlarla dalaşır, qızlar oğlanlarla dalaşır, heç sevmədiyini bildirir, amma 4-cü sinifdə birdən-birə fərqinə varır ki, yanında oturan Zəhra necə gözəl bir qızdır, onun necə gözəl saçları var. Zəhra ona gülümsəyəndə onun ürəyi tez-tez atmağa başlayır. Artıq 9 yaşdan sonra bu hisslər öz sözünü deyir. Hansısa bufetə gedəndə hansısa oğlanı görüb həyəcanlana bilir və ya hansısa bir oğlan hansısa bir qızla söhbət edəndə qarnında qəribə hisslərin olduğu, sanki mədəsinin ağrıdığı, qarnında havanın dolduğunu hiss edir. Bu ürək çırpıntısı artır. Bu şəkildə özündə əlamətlər hiss etməyə başlayır və bu zaman anlaya bilmir. Bu nə baş verir? Nə baş verir? Amma o insanı görmək istəyir. O insanı tez-tez görmək üçün dəhlizə çıxır. O insanı tez-tez görmək üçün məktəbdə gəlir, onun saçını dartır, yanında oturmaq istəyir. Tez-tez ondan dərs kitablarını soruşur. Bu şəkildə artıq zamanla geyimləri, saçına baxımı, oğlandırsa saçlarını uzatmağa, yeni stillər qurmağa, geyimlərində dəyişiklik eləməyə başlayır. Əgər 9 yaşdan sonra bunları yavaş-yavaş görürsünüzsə, demək uşağınızın inkişafı tam normaldır və uşağınız artıq yavaş-yavaş böyüyüb özünü şəxsiyyət kimi tanımağa, öz cinsiyyətini dərk etməyə başlayır. Amma yox, əksinə, əgər bir uşaq özünə baxmırsa, çinmirsə, dırnaqlarını tutmursa, bütün günü çox tər iyi gəlir və tər qoxusu onu çox narahat etmirsə və ya saçlarını heç daramayan bir qızdır və ya heç vaxt geyiminə diqqət etmirsə, anasının parıldadıcı pomadalarından çəkməyə cəhd edib xahiş etmirsə, ana dodağım çox çatlayıb, özümü dodağım çox ağrıyır, olar mən bu parıldadıcı pomadadan çəkin, bu şəkildə bicliklərlə səni aldatma cəhdinə göstərmirsə, demək ki, uşağınızda bir anormallıq var, demək ki, uşağınızın cins yetişkənliyində bir gecikmə var. Bu, çoxu zaman, çox avtoritar ailələrdə və ya cinsi yetişkənliyi gec olan uşaqlarda daha çox olur və bu, mənim övladım çox-çox ağıllıdır. Yəni, sanki cinsəlliyi axmaq bir mövzu kimi uşaqlara təqdim etməməli. Əksinə, uşağınızın inkişafı, özünü kəşf etməsi bu yaş dönəmində zamanla, 4-cü sinifdən zamanla, pillə-pillə, gizli şəkildə az-az, kiçik-kiçik, belə deyək, gizli ismarıclarla özünü bizə göstərməli və biruzə verməlidir. Və bu şəkildə uşağın əgər cinsi yetişkənliyi gecikirsə, bu zaman öz yaşlarından ünsiyyət problemi yaranmağa başlayır. Bu zaman uşaqların digər yaşlarında artıq bu əlamətlər başlayır. Və bu heç də anormallıq deyil. Bəzən valideyn gəlir ki, uşaq 4-cü sinifdə oxuyur, mənə dedi, qızı aşiq olmuşam. Bu niyə belə erkən yaşda aşiq olub? Əslində isə bu tam zamanıdır. Sadəcə öncəki illərdə, 15 il, 20 il öncəyə qayıtsaq, gənc o zamanki yeniyetmələr valideynlərindən daha çox biz Sovetlər Birliyindən çıxdığımız üçün daha avtoritar idi və valideynlərlə bu məsafəni qoruduğuna görə sadəcə ürəyində yaşayırdı. Amma indi daha gənclər, daha demokrat olduğuna görə rahatlıqla bunu ana və atası ilə paylaşa bilirlər. Bunun üçün də biz buna çox təbii yanaşmalı və bu uşağın sosial inkişafında çox böyük bir rolunu unutmamalı. Hər şey həddində təbii ki və hər bir ailənin modelinə uyğun bunlar tənzimlənməlidir. Yəni, hansısa bir ailədə qaydalar nədirsə, məsələn, bu dönəmdə, yeniyetməlik dönəmdə bir psixoloqa müraciət eləməyi unutmayın. Çünki siz uşağınızın gözündə heç vaxt dost ola bilmərsiniz. Bunu unutmayın və heç vaxt da dost olmaq
olmağa çalışmayın. Bilin ki, o sizi həmişə ana ata olaraq görəcək. Siz elə yaxşı ana ata olun, kifayət eləyəcəksiniz. Ona dost olmamalısınız, olmağa çalışmamalısınız. Bu zaman ana ata olmanızı itirəcəksiniz və bu zaman uşağın psixikasına böyük bir iz qoyacaq. Çünki o hər zaman bilir ki, o mənim anamdır və ya atamdır. Mən müəyyən şeyləri montaj edərək danışmağa başlayacaq və ya müəyyən hadisələri öz adından yox, sinif yoldaşı Zəhranın adından danışmağa başlayacaq. Bilirsən, ana, bugün Zəhraya məktub gəlmişdi, eşq məktubu. Baxacaq, görüm anamın reaksiyası necədir. Bilin, əgər uşaqlar kimisə adından danışırsa, onların düzdür sirlərini açacam, mənə biraz hisslənə bilərlər. Amma həqiqətən də kimdənsə danışırsa, bilin, özlərindən danışırlar. Sadəcə sıxıldığına görə və bu hadisələr danışanda siz də heç anlamamış kimi, sanki elə Zəhranın, sinif yoldaşının hadisəsi kimi öz münasibətinizi bu hadisəyə bildirməniz lazımdır. Və aşıq olması heç də bir anormal hal deyil. Ailə modelinin çərçivəsində uşağın özünü tanıması və cinsinə, əks cinsə qarşı olan məhəbbətini yaşamasına izin verməliyik. Çox bastırılmış hisslər olduqca ya bu zaman bizdən daha gizlin etməyə başlayacaq və ya əksinə tamamilə əks cinsdən uzaqlaşaraq tam sosial sferanı qapardıb özünə böyük bir komplekslər, sosial fobiyanın içində tapacaq. Bunun üçün zamanla övladınızı çalışmayın ki, mən övladımdan dost olacağım. Yox, siz övladınızla yaxşı ana olun. Siz övladınızdan yaxşı ata olun, bu kifayətdir. Dost çoxdur. Yaxşı olar ki, əgər psixoloq yardım ala bilsə, çox gözəl, çünki körpü rolunu oynayır psixoloq. Övladının müəyyən fikirlərini, çünki uşağın gözündə ana ata onu başa düşməyən bu dönəmdə, yeni etməlik dönəmdə keçmiş dönəm fikirləri olan, çox zaman yəqin eşidərsən, ay ana, sən dediyin şeylər 20 il öncədən qalıb, indi elə şeylər var. Ay ana, sən məni başa düşmürsən. Ay ana, sən bacımı, qardaşımı məndən çox istəyirsən. Bu sözləri, çox şikayətləri eşidərsiz. Əslində bu demək deyilsiz pis anasız. Sadəcə bu dönəmdə onlar sizi ana ata kimi görür və sizin dediyiniz hər bir irad və ya təklif və ya hansısa bir tənqidi boğazından keçirib uda bilmirlər və bu zaman münasibətlər daha çox korlanmağa başlayır. Amma yaxşı bir dost, yaxşı bir qohum, yaxşı bir rəfiqəsi olarsa, onu tanıyarsınızsa və ya yaxşı bir psixoloqla bu çətin periodu aşa bilərsiniz. Xüsusən də 14-15-16 yaş böhran yaş dönəmi deyirik ki, bu dönəmlərdə başımız daha çox çəkir. Amma övladınız aşıq olubsa, heç də narahat olmayın. Məhəbbəti qəlbində yaşayaraq, məhəbbəti daha sakit yaşayaraq bu dönəmləri adlayacaq və irəlidə ailə həyatında, irəlidə sevgi münasibətlərində uğurlu bir insan olmağa başlayacaq.